Mən bu səhifəni ev heyvanlarım haqqında olan adların siyahısı ilə hazırlamışdım. Siyahıya baxanda bizi nə maraqlandırır? Mənim qara, ağ, şeytan və mələk adlı ev heyvanlarım olub. Bəs onlar necə idilər? Hansı rəng idilər? Necə yaşları var idi? Məncə suallarımıza cavab vermək üçün bu siyahıdakı ev heyvanları haqqında sizə daha çox məlumat verməliyəm. Biz bunu iç-içə siyahılar hazırlamaqla ya da mötərizədə lazımi məlumatları yaza bilərik. Bilirsiniz ki, qara və ağ bir dovşandır. Şeytan və mələkdə bir bişikdir. Amma bu mənim xoşuma gəlmir. Çünki o görünüşcə çox da mütəşəkkil görünmür. Mən isə asanlıqla gözdən keçirib bütün növləri gözəl düzülmüş siyahıda görmək istəyirəm. Bunu sizinlə paylaşmağın ən yaxşı yolu hər ev heyvanının adını s sırada və hər xüsusiyyəti sütunlarda göstərilmiş bir cədvəllə sizə göstərməkdir. HTML-də cədvəllər yaratmaq üçün çoxlu etiketlərə ehtiyacımız olacaq. Hal-hazırda bu etiketləri əzbərləməkdən narahat olmayın. Onlara daha sonra da baxa bilərsiniz. Bu etiketləri əzbərləmək mənim 10 ilim aldı və mən artıq peşekəram. Yaxşı, hazırıq. Birinci etiket uyğun olaraq adlandırdığımız cədvəldir. Sonra cədvəldə hər bir sütunun etiketini saxlamaq üçün başlıq sahəsinə ehtiyacımız var. Beləliklə mövzu başlığı yazırıq. Bunun içərisində biz bir sıra başlıq kanalları yerləşdirməliyik. Cədvəldə hər sətir yazdığınız zaman biz TR etiketindən istifadə edirik. Həmin sırada biz başlıq xanalarını çağıracayık. T başlıq xanası üçün TH yazırıq. Yaxşı, birinci sütunun etiketi bəsən olacaq. Bəlkə də F heyvanların adları ad verək. Sıradakı ən vacib şey onun identifikatorudur. İndi növlər və rəng üçün başqa bir sütun əlavə edək. Məncə hələlik bu qədər sütun kifayətdir. Bəzi məlumatlar əlavə edək. Biz məlumat sıralarına başlığımız altındakı T body ilə başlayırıq. Yenə bir sıra əlavə edirik və TR etiketindən istifadə edəcək. Ancaq burada TH istifadə etmək əvəzinə TD istifadə edəcək. Çünki bu kodun gövdə hissəsindədir. Beləliklə, cədvəl məlumatlarını ifadədən TD deyəcək. Verilənlərin birinci sırasındakı bu ilk xanada olan dəyər nədir? Yaxşı, siyahımıza baxaq və siyahımdakı ilk qara və ağ olduğunu görəcək. Ona görə də ilk qara və ağ yazacağıq. İndi isə TD-yə keçək. Biz yuxarı baxıb görə bilərik ki, bizim ikinci TH növlərimizə aiddir. Qara və ağ bir dovşandır ona görə də bura dovşan yazacağıq və sonuncu TD. Beləliklə biz yuxarıya baxırıq və 3-cü TH-ın müvafiq TD-nin rəngli olduğunu görürük. Bu dovşana ad verəndə mən çox yaradıcı uşaq olmamışam. Yəqin ki, bunu rənglərdən təxmin edə bilərsiniz. Yaxşı, başqa bir sıra düzəldik. Beləliklə sizə biraz qısa yollar göstərəcəm. Çünki mən əslində bir sıra düzəltmək istəyərkən 1-ci sıramızı seçirik. Daha sonra bunu sizin əməliyyat sisteminizdən aslı olaraq və ya kontrol ilə C-ni ya da komanda iləcəyini seçərək köçürürük. Daha sonra seçdiyimiz sıranı əməliyyat sistemindən asılı olaraq Ctrl V ya da V komandası ilə yapışdırırıq. İndi bunu yapışdırdıqdan sonra sadəcə gedib dəyərləri dəyişəcək. Deməli bu olacaq şeytan, pişik, qara və yenə də eyni ilə bu da mələk olacaq. Pişik narıncı. Yaxşı, o TR və TD-ləri təkrar-təkrar yazmaq həqiqətən yorucu olur. Amma köçür-yapışdır hiləsi ilə bütün bunlara daha az zaman lazım olacaq. Burada cədvəlimiz artıq formalaşır. Əgər heyvanlar haqqında daha çox məlumat bölüşmək istəsək, sadəcə başlıqə başqa TH və sonra hər sətrdə TD əlavə etməklə asanlıqla daha çox sütun əlavə edə bilərik. Bu cədvəlin görünüşünü necə dəyişdirə biləceğinizi ilə maraqlana bilərsiniz. Həşyerləri və rəngləri ya da boşluqları düzəltmək Bütün bunları artıq öyrəndiyimiz və ya tezliklə öyrənəcəyimiz silses xüsusiyyətləri ilə edə biləcək. İndi sahib olduğunuz və ya sahib olacağınız ev heyvanlarının səiasını yaratmaq üçün bu veb səhifəni çevirməyə çalışın. Məlumatları cədvəlləşdirin.